Müğənni, xanəndə, Bəture, Hüseynova sosial şəbəkədəki son paylaşımı ilə diqqətləri üzərinə çəkib. Milli Az xəbər verir ki, efirlərdən uzaqlaşan 50 yaşlı xanım, xanəndə, pivə içdiyi yerdə çəkdirdiyi şəklini təqibçilərinin ixtiyarına verib. Bəture paylaşımına Koronanın evi yıxılsın. Neçə gündür doğru düzgün bir tərəfə də çıxa bilmirdik. Qorxa-qorxa bu nə ya şərhini yazıb.